Mənim əzizlərim salam. Eman mətbəxinə xoş gəlmisiniz. Eman mətbəxində qışa hazırlıq davam edir. Bugünkü videoda fəxa turşusunu hazırladım. Çox marağa səbəb olan bir turşudur. Turşu 1 kiloluq bankada hazırlanacaq. Təmiz yuyulmuş meyvəni suyu çəkiləndən sonra bax bu hissələrin kəsirəm. Meyvələr mütləq bərk olmalıdır və ölçüsü belə deyim ki, qoz boyda. Hər bir bankaya bir xörək qaşığı dolu olmayan duz. Hər bankaya 2 xörək qaşığı şəkər. Turşunu hazırlayanda gilə mərzəni bax bu cür dəstəli xoşlayıram. Mənə görə bu çox bankada səliqəli görsənir və daha da ətirli olur həmin turşu. Bankaları dolduruyorum meyvelerini. Her bir bankaya düz yarım kilo meyve gelir. Hər bankaya 2 xörək qaşığı üzüm sirkəsi. Ağzına qədər dolduruyorum qaynar suyla. Qapaqları bağlayıram, amma tam yox. Qazana bir dəsmal səririm ki, bankalar qaynadanda bankalar partlamasın və bankaları yığıram qazanın içinə. Bankaların içindəki su istidi deyə mən qazana isti su tökəcəm ki, bankalar partlamasın. Bu şərtidir. Və onu da vurğuluyum ki, bankalar, qapaqlar sterilizə olunubdur. Bankaları qoydum qaynamağa. Qaynara düşəndən sonra düz 3 dəqiqə, artıq yox. Bankalar qaynara düşdü və mən düz 3 dəqiqəni gözləyirəm. 3 dəqiqə keçdi və mən bankaları bağlayıram.
bir arxaya və bax belə. Və mütləq bunu belə edin ki, görürsünüz ki, bankanın dibində duzla şəkər qalıb. Üzüm sirkəsi hamısı qarışsın. Ta ki bankalar soyana qədər, bax bunlar bu vəziyyətdə qalacaqlar. Bəh, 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 işin nəticəsi mühtəşəmdir. Dadını bilmədən isə sizdəndir. Video diqqətlə baxın və hazırlayın və nuş edin. Mənim əzlərim, dəqiq reseptlər, dəqiq ölçülər, baha olmayan ərzaqlar kimin kanalında? Elmira Qədirovanın kanalında. Elmira Qədirovanın YouTube kanalına abunə olursunuz, video diqqətlə baxırsınız, bəyənmə edirsiniz və əgər mənim hazırladığım təam sizin xoşunuza gəlirsə, siz nə edirsiniz? Gedirsiniz, bazarlıq edirsiniz, hazırlayırsınız, ailə üzvlərinizi sevindirirsiniz, nuş edirsiniz. Sağ olun.